Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambenin 15.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kübərovada. Paytaxtda yağan güclü qar və yollarda yaranmış problemlər, pis hava şəraiti səbəbilə Tbilisinin bəzi küçələrində hərəkət zamanı məhdudiyyətlər yaranıb. Təmizləmə işləri aparılır, intensiv qar yağması səbəbilə ictimai nəqliyyat məhdudiyyətlərlə işləyir. Ukrayna Mariupol güzəştə getməyəcək. Şəhərin təslim olması ilə bağlı Rusiya yox cavabı alıb. Ukraynanın vitse-başnaziri İrina Verişçukun sözlərinə görə, Kiyev şəhərin təslim edilməsi ilə bağlı heç bir məsələ müzakirə edilmədiyinə dair Moskvanı artıq məlumatlandırıb. Bundan əvvəl Rusiya Müdafiə Nazirliyi yerli vaxtla saat 5-ə qədər Mariupoldan mövqə tutan Ukraynalı döyüşçülərə təslim olmağa təklif etmişdi. Rusiya Müdafiə Nazirliyi bu təklifə yazılı cavab veriləcəyi təqdirdə yerli vaxtla səhər saat 10-dan əhali üçün humanitar dəhlizlərin açılacağını bildirmişdi. Rusiyanın Milli Müdafiə İdarəetmə Mərkəzinin rəhbəri General Polkovnik Mikhail Mizintsev bildirib ki, yerli məmurlar təslim şərtləri ilə razılaşmasalar onları hərbi tribunal gözləyir. Rusiya Prezidenti Vladimir Putin ordusunun hərbi baxımdan uğursuzluğa düçar olmasına görə Ukraynanın mülki əhalisinin bombalanmasına əmrini verir. Bu barədə ABŞ müdafiə katibi Lloyd Austin bildirib. Austin'in sözlərinə görə hazırda Rus qoşunları manevr etmək baxımından effektiv deyil və əsasən hərəkətsiz vəziyyətdədir. Pentagon rəhbəri əlavə edib ki, Ukraynalılar düşmənin planlarını pozmaq üçün ABŞ'ın verdiyi silah və avadanlıqlardan istifadə etməkdə xeyli səy göstəriblər. Bundan əvvəl isə Austin bildirib ki, Rusiya Ukraynaya müdaxilə etməklə ciddi səhv buraxıb. ABŞ Prezidenti Joe Biden Ukrayna məsələsini müzakirə etmək üçün martın 25-də Polşaya səfər edəcək. Bu barədə ABŞ Prezident Administrasiyası məlumat yayır. Joe Biden Polşa Prezidenti Andrzej Duda ilə görüşəcək. Ağ Evin məlumatına görə ABŞ Prezidenti NATO müttəfiqləri, yeddilik üzvləri və Avropa İttifaqı liderləri ilə Ukraynaya dəstək məsələsini müzakirə etdikdən sonra Polşaya yola düşəcək. Ukrayna Silahlı Qüvvələri Rusiya hərbçilərinə Tanrının məhkəməsinə gedən yolda kömək edir. Bu barədə Ukrayna Prezidenti Volodymyr Zelenski video müraciətinə bildirib. Zelenskinin sözlərinə görə Rus ordusu artıq 25 gündür icad etdiyi və güya Ukraynalılar onlardan qoruduqları nasistləri axtarır, amma tapmır. Zelenski Mariupoldakı İncə Sənət evinin bombalaması nəticəsində həlak olanların sayının bilinmədiyini qeyd edib. Zelenski Ukrayna Silahlı Qüvvələrinin məktəbə bombanı atan pilotla bağlı məlumata sahib olduğunu və onun təyyarəsini mütləq düşürəcəklərini bildirib. O, Rusiya ilə danışıqlar prosesindən də danışıb. Ukrayna Prezidenti Volodymyr Zelenski yenə də Rusiya Prezidenti Vladimir Putinlə danışıqlara hazırdır. Lakin qeyd edirik ki, danışıqların uğursuzluğu 3-cü dünya müharibəsinə səbəb ola bilər. Zelenski hesab edir ki, istənilən formatdan Putinlə danışmaq üçün istənilən imkandan istifadə etmək lazımdır. Əgər dünya Krımın ilhaqına layiqli cavab versəydi, biz bugün bu vəziyyətə düşməzdik. Bu barədə Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu bildirib. Türkiyə Xarici İşlər Nazirinin sözlərinə görə, Ankara Ukrayna müstəqilliyinin tanınmasını görmək istəyir və sülhə nail olmaq üçün çox çalışır. Çavuşoğlunun sözlərinə görə ölkənin həm Ukrayna, həm də Rusiya ilə güclü əlaqələri olsa da, Türkiyənin iki böyük qonşusu arasındakı müharibə həm ölkəyə, həm də dünyaya təsir edir. Türkiyənin Xarici İşlər Naziri həmçinin qeyd edib ki, hər iki tərəf fundamental sahələrdə razılaşmaya yaxındır. Çin Ukraynadakı müharibəni dəstəkləmək üçün Rusiyaya silah və sursat göndərməyəcək. Bu barədə Çinin ABŞ-dakı səfiri Xi Jinping CBS müsahibəsinə bildirib. Çinli diplomatın sözlərinə görə Pekin böhranın deeskalasiyası üçün mümkün olan hər şeyi edəcək. Çinin ABŞ-dakı səfiri Qərbin ictimai qınağının böhranın həllinə kömək etməyəcəyini və yaxşı diplomatiyanın lazım olduğunu bildirib. Pekin ötən həftə Moskvaya silah tədarük etməyə hazır olması ilə bağlı yayılan xəbərləri təkzib edərək bunu dezinformasiya adlandırıb. Bir müddət əvvəl ABŞ Prezidenti Joe Biden Çinli həmkarı Xi Jinpingə xəbərdarlıq edib ki, Pekin Moskvaya maddi yardım göstərsə bunun nəticələri olacaq. Ukrayna NATO-nun üzvü olsaydı, müharibə başlamazdı. Bu barədə Ukrayna Prezidenti Volodymyr Zelenski CNN-ə müsahibəsinə bildirib. Bununla yanaşı Zelenski müdaxilədən sonra NATO-nun göstərdiyi köməyə görə minnətdarlığını ifadə edib. Zelenskinin sözlərinə görə o, alyans nümayəndələrindən Ukraynanın üzvlüyü və şərtləri ilə bağlı öz mövqələrini aydın şəkildə ifadə etmələrini xahiş edib.
Rusiyanın Ukrayna təcavüzündən sonra 10 milyonlarla insan evlərini tərk edib. Bu barədə Ukrayna mətbuatı BMT-nin qaçqınlar üzrə Ali Komissarı Filippo Grandi istinadə məlumat yayır. Dünyanın istənilən nöqtəsində müharibə aparılan məsuliyyəti arasına evlərini tərk etmək məcburiyyətinə qalan mülki əhalinin çəkdiyi əzablar da var. Ukraynadakı müharibə o qədər dağıdıcıdır ki, 10 milyon insan ya ölkəsinin daxilə məcburi köçkünə çevrilib, ya da xarici qaçqın kimi qaçıb deyə BMT komissarı bildirib. Gürcüstanda yaşayan azərbaycanlılar bugün Novruz bayramını qeyd edirlər. Novruz yeni gün və yazın gəlişi deməkdir. Bəzi ölkələrdə yeni il bayramıdır. 2010-cu ildə BMT-nin Baş Assambleyası Novruzu beynəlxalq gün kimi tanıdı. UNESCO-nun 2009-cu ili sentyabrın 28-də keçirilən samitdə Novruz rəsmən bəşəriyyətin qeyri-maddi mədəni irs siyahısına daxil edilib. Novruz bayramı 2010-cu ildə Gürcüstanda imami bayram elan edildi. Bugün Marneuldə illərdir qeyd olunur həmçinin. Azərbaycanlı ailələr bugünə xüsusi ilə hazırlaşır. Onlar ənənəvi yeməklər hazırlayır və şirniyyatlar bişirirlər. Bu siz 15.00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 18.00 kimi sağ olun, sağ olun, salamat qalın.